Ermənistanla Azərbaycan arasında sülh sazişi imzalanması regionun digər ölkələrinə də fayda gətirəcək. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan bildirib. Əminəm ki, sülhün benefisiyaları təkcə Ermənistan və Azərbaycan deyil, Gürcüstan, Türkiyə və İran da ondan bərabər şəkildə faydalanacaq, o vurğulayıb. Baş nazirin sözlərinə görə Cənubi Qafqazda həqiqətən də münaqişə səhifəsini bağlamaq və regionda davamlı sülhün bərqərar olması üçün tarixi imkan var. Nikol Paşinyan qeyd edib ki, Ermənistan və Azərbaycan sülh sazişinin təxminən 80%-ni razılaşdıra biliblər. Biz Azərbaycana sənəd layihəsinin razılaşdırılmış müddəalarını imzalamağa, diplomatik əlaqələr qurmağa və yaxın vaxtlarda müzakirələri davam etdirməyi təklif etdik.